Kanalımıza müraciət edən Mirzə Evə Minə xanım qeyd edir ki, prezident tərəfindən onun şəhid qardaşına verilən torpaq sahəsini daxili qoşunların qərargah rəisi Tofiq Hüseynov mənimsəyib. Hazırda 2016-cı ildən daxili qoşunların binasına gəlib gedən, amma onunla heç kimin görüşmədiyini qeyd edən Minə xanım həmçinin əlavə edir ki, Tofiq Hüseynov onun telefon nömrəsini blok atıb. Daha ətraflı video müraciətdir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mirzəyevə Minə xanım, İsmail qızı, Sumqayıt sakinəyim, şəhid bacısıyım. Daxili qoşunlara uzun neçə illərdir mən ayaq döyürəm, xeyri yoxdur. Daxili qoşunların qərargah rəisi Tofiq Hüseynov Vagifoğlu, qardaşı Nəbahəm Hüseynov Vahid Vagifoğlu. Mənim rəhmətli qardaşıma 24 sot prezident tərəfinə verdiyi torpaq Nuxanı ərazisində mənimsəyiblər, aldatma yolunu etibarına məni alıblar. Neçə illərdir mən o haqqı tapa bilmirəm. Nə sənədlərimi verirlər, nə də ki torpağı satıb, pulları götürüb mənə bir köpü verməyiblər. Ona görə mən neçə illərdir bura gəlirəm. Çətin, mən inanmıram. Yəni ki, telefonu həmişə bloka qoyub, 5 ildir bu insan itib. Halbuki ki, düz bir ildir şəhid bulağında Sumqayıtda. Bir ildir bizim yanımızda olub, çörək kəsib bizi ilə. Formasına gəlmişdim, salavat çevirdi qardaşımın şəhid bulağında. Yəni, aldatma yolu ilə mənimsədi mənim bu torpaqlarımı. 24 sot torpaqdır, Nolxanı bağlarında. Hə, şəhid varsa prezident tərəfindən verilmişdim, mən qardaşımın vərəsəsiyim. Yəni, onu mən o vaxt özəlləşdirə bilmədim. Tofiq gəldi, çıxdı, mən həm hər il orada ihsan verirəm. Gəldi ki, bəs nə kömək lazımdır, mən eləyərəm sizə. Mən də inandım, həqiqətən formasına inandım. Yəni, hərbiçidir, nətər olmaq hərbiçə inanır. Ancaq belə çıxdı ki, yəni, şərəfsizin biriymiş. Şərəfsizin, maşinikdir da, nə deyim hemen. Bu onun medalıdır. Möhtərəm prezidentin əmri ilə, Zakir Həsənovun sərəncamlı ilə medal 2015-ci ildə verilib mənim qardaşıma. O, Naxçıvanda şəhid olmuşdur, Şahbuz döyüşlərində. 28 yaşı vardı. 28, şəhid olanda 28, subaydı. Yəni ki, gəldirən medalı Sumqayıta təqdim edilər mənim üçün. Müraciətim odur ki, belə adamlar, Tofiq kimi adamlar, qardaşıyla bahəm, məni kimi şəhər bacanı bir də aldatmasın. Ya mənim torpaqlarımın dokumentlərini versin, ya da ki, ona aid Avraziya Banka qoyub bütün torpaqları 4 milyon pul götürmüşlər. Oradan 66 min torpaqlara qiymət qoymuşdu Avraziya Bankı. Onu mənə niyə qaytarmaq istəmirlər? Hər dəfə hansı kimisi üstünə atırlar. Tofiq özü əl azmaları da məndədir. Onun video kasetləri də məndədir. Yəni, hər tərəfdən hər dəfə dokument var. Ona mən subut eləyə bilmirəm. Hörməti prezidim, üzümü tuturam sizə. Sizdən xaiş edirəm. Bir şəhid bacısı kimi, bir hərbiçi anası kimi, bir ana kimi xaiş edirəm Tofiq kimi. Adamların Hüseyni ola mütə cəzalarını almalıdırlar. Daha heç bir şəhid ailəsini aldatmasınlar. Helə olmaz. Günahdır.